Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İrəvan Gümrü yolunda yerleşen qaz doldurma stansiyasında partlayış baş verib. Oxu24.com Axaraza istinadən xəbər verir ki, bu barədə Ermənistan Daxili İşlər Nazirliyinin Xilas Etmə Xidməti məlumat yayıb. Məlumata görə partlayış nəticəsində 3 nəfər xəsarət alıb. 3 avtomobil isə yararsız hala düşüb. Hadisə yerinə xilas edicilər göndərilib.